Salam dostlar, hər il olduğu kimi bu ildə Green Card qeydiyyat başlandı. Divi 2025 loteriyası bugün, yəni oktyabrın 4-ü, noyabrın 7-sinə kimi davam edəcək və bu bir ay aralığında siz hər hansı bir gün qeydiyyatdan keçə bilərsiniz. Qeydiyyatın keçmə şərtlərini izah eləmək istəyirəm və kimlər keçə bilər, kimlər keçə bilməz bunları demək istəyirəm. İlk öncə deyim ki, 18 yaşı çatmış və atistatı olan hər bir kəs Green Card qeydiyyatından keçə bilər. Əslində, yaş burada o qədər önəmli deyil, amma 18 yaş yəni bəzi sənədlərin almasına falan vacibdir. İş təcrübəsi olanlar, son 5 ildə 2 il, minimum 2 il iş təcrübəsi olanlar. Bunun üçün yəni limit var. Bu limiti aşağıda videonun altında sizə link qoyaram. Oradan girib baxa bilərsiniz. Daha çox Azərbaycana aid deyil, amma yenə də məlumat üçün qoyacağım. Xaricdə yaşayan Azərbaycanlılar üçün özünüz baxıb araşdıra bilərsiniz. Qeydiyyatı düzgün yazın. Green Card qeydiyyatı çox sadə suallardan ibarətdir. İlk öncə deyim ki, Green Card qeydiyyatına son illərdə çox çətin qeydiyyat olur. Yəni, browser işləmir bəzən, website işləmir, sistem çökür falan filan. Müəyyən saatlarda çalışın ki, qeydiyyatdan keçəsiniz. Müəyyən saatlarda website-in işləyən vaxtları olur. Bəzən az yüklənən vaxtı, ya da ki, browseri update edin, yeni browseri keçin. Bu Azərbaycan əlaqəli deyil, bütün dünyada belə bir problem var. Qeydiyyatdan keçərkən bütün məlumatlarınızı düzgün yazın. Hər bir məlumatı, ad, soyad, nə bilim, ailəlisinizsə ailəli, subaysınızsa subay, uşaq varsa uşaq. Yəni çox idi adam yoldaşım getməyəcək, ay nə bilim uşaqları aparmayacağam deyə yanlış məlumat yazır. Orada sizdən yoldaşınız gedəcəkmi deyə soruşur. Orada əsas sizdən soruşulan sual odur ki, sizin məlumatlarınız nədir? Evlisinizmi, subaysınızmı və ya uşağınız varmı? Orta təhsiliniz varmı? Falan. Yəni belə çox sadə suallar soruşurlar. Sonra təkrar başvurma halları olur. Çox adam deyir ki, ay nə bilim hərf səhv elədim, ay nə bilim falan səhv elədim, təkrar başvurdum. Bunu qəti şəkildə eləməyin. Təkrar başvurmaq sizin udma ehtimalını sıfıra indirir. Hətta udsanız belə bu sizin üçün problem olacaq. Səfirliyi də bunu araşdırıb görürlər və sizi geri qaytarırlar. Belə bir hallar olub keçən ilə ki, yəni hər bir şey olub belə hallar. Hətta keçən ilin şəklini istifadə eləməyin. Bu ilin yeni şəklini, son 6 ayın şəklini istifadə eləyin və həmçinin şəkili gedib haradasa çəkdirməyə, foto studiyada falan əlavə xərcə ehtiyac yox. Ev şəraitində də arxa fon ağ rəngdə normal şəkil çəkib apply eləyə bilərsiniz. Adres sualları gəlir. Ən çox adres mənə yəni hələ də adres sualları yazanlar var. Bu qədər video çəkmişəm və hər videoda deyirəm ki, adresin heç bir önəmi yoxdur. Azərbaycanda adres ya mail qəbul olunmur ya hər hansı bir şey qəbul olunmur. Ona görə adresi necə istəyirsiniz yaza bilərsiniz. Heç bir fərqi yoxdur. Amma telefon və e-mailinizi düzgün yazmağınız məsləhətdir. Yəni əsas da e-mail adresini mütləq şəkildə düzgün yazın. Çünki siz e-mail ilə sizə bütün məlumatları e-mail ilə göndərəcəklər. Hansı ki, qalib olandan sonra. Qalib olanda sizə qalibiyyətiniz barədə heç bir e-mail göndərmirlər. Sadəcə sizə verilən confirmation number ilə girib yoxlayırsınız. Amma siz qalib olandan sonra formu doldur. DS-260 formu var. Onu doldurandan sonra bütün communication, yəni əlaqə e-mail üzərindən olacaq. Təhsilinizi düzgün yazın. Təhsil, ali təhsil olmayan, ali təhsil yazmaq, yəni ali təhsil vacib deyil. Ali təhsil yazmağa ehtiyac yoxdur. Ancaq orta təhsil mütləq vacibdir. Yəni atestatın olması vacibdir dediyim kimi. Bir bəzi ölkələrdə iş təcrübəsini də qəbul edirlər. Bunun üçün əlavə link paylaşacağam. Bir dəqiqə susmadılar da bura. Orta təhsillisinizsə, orta təhsilinizi yazırsınız, yəni high school diploma. Ancaq ali təhsillisinizsə, orta təhsilli də yaza bilərsiniz, ali təhsilli də yaza bilərsiniz. Yaxşı olar ki, düzgün məlumat yazasınız. Təsdiq eləmədən öncə mütləq şəkildə yoxlayın. Yəni, hətta iki dəfə yoxlayın. Çünki bəzən səhv edənlər olur. Dediyim kimi, hərf səhv olur. Yəni doğum tarixini səhv yazan olur və ya şəkili
bəzən düzgün kəsməyən olur. Şəkli kəsmək üçün əlavə web sayt var. Onda əlavə videosunu çəkmişdim. Şəkli necə kəsmək lazımdır. Minimum iki dəfə yoxladıqdan sonra yaxşı olar ki, yanınızda adam varsa ona da bir də yoxladasınız. Çünki burada elə bir çətin suallar yoxdur, ancaq səhv eləyənlər olur. Bəzən həyəcandan, bəzən web saytın işləməməyindən, tələsməkdən, belə şeylər, belə hallar olur yəni. Bunu mütləq şəkildə yoxlayın, tam dəqiqləşdirin ki, bütün sizin yazdığınız məlumatlar düzdür, ondan sonra təsdiqləyin. Təsdiqlədikdən sonra sizə confirmation nömrəsi verəcəklər və həmin confirmation nömrəsini mütləq şəkildə həm telefonla şəklini çəkib saxlaya bilərsiniz, həm də ki, kopyalayıb bir yerdə saxlayın ki, siz may ayında nəticələr açıqlananda o confirmation nömrəsindən istifadə edəcəksiniz. E-mail də ona görə dedim ki, düzgün yazın. Çünki e-mail adresi də vacibdir ki, əgər siz confirmation nömrəsini unutsanız, e-mail adresindən istifadə edərək onu bərpa eləyə bilərsiniz. Qeydiyyatı dediyim kimi təkrar eləməyin. Bir daha deyirəm, təkrar heç bir şəkildə iki dəfə özünüzü qeydiyyatdan keçirməyin. Ancaq uşaqlarınızı və ya yoldaşınızı, məsələn, evlisiniz, özünüzü qeydiyyatdan keçirdiniz, yoldaşınızı ikinci şəxs kimi əlavə edirsiniz, uşaqları əlavə edirsiniz, sonra yoldaşınızı qeydiyyatdan keçirib özünüzü əlavə eləyə bilərsiniz. Məsələn, yoldaşınız da qeydiyyat eləyir və sizi də ikinci şəxs kimi əlavə edir. Yəni, burada şansınızı ikiyə qatlaya bilərsiniz. Eyni şəkildə uşaqlar da, məsələn, özlərini təkcə 21 yaşından aşağı uşaqlar özlərini tək qeydiyyata sala bilərlər. Yəni, onda o zaman sizi qeydiyyata ala bilmirlər, amma özləri qeydiyyatdan keçirirlər. Uşaqların burada 3 şansı olur. Çünki həm sizdən qeydiyyatdan keçir, həm yoldaşınızdan qeydiyyatdan keçir. Evlisinizsə, uşaq varsa, uşağın da özü də qeydiyyatdan keçir. Attestatı olan uşaqdan söhbət gedir ya da attestat almağı planlayan uşaqdan söhbət gedir. Bu zaman uşağın şansı, əgər siz özünüz uşaqsınızsa, uşaq dediyim, yəni valideyn himayəsində olan bir şəxs isə sizin şansınız 3-ə qatlanır. Bu qədər. Uğurlar olsun, xeyirli olsun və heç bir şəkildə gecikdirmədən vaxtında qeydiyyatdan keçin ki, şansınız üzünüzə gözsün. Sağ olun.